Lənkəranda çağırış yaşı tamam olmuş gənclərin təntənəli şəkildə həqiqi hərbi xidmətə yola salma mərasimi keçirilib. Gənc çağırışçılar hərbi xidmətə yola düşdükləri üçün qürur hissi keçirdiklərini ifadə ediblər. Tədbirdə şəhər icra hakimiyyətinin rəsmiləri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Lənkəran şöbəsinin nümayəndələri, hüquq mühafizə orqanlarının rəhbərləri, müharibə veteranları, valideynlər iştirak etdilər. Ulu Öndər Heydər Əliyevin adını daşıyan Xatirə Parkında təşkil olunan mərasimdə tədbir iştirakçıları əvvəlcə milli liderin abidəsini ziyarət edib, önünə gül dəstələri düzdülər. Mərasimdə çıxış edənlər gəncləri həqiqi hərbi xidmətə yola salınması münasibəti ilə təbrik edib və onlara uğurlar arzuladılar. Ordumuzun 2 il bundan əvvəl aprel döyüşlərində erməni təxribatının qarşısını alarkən əldə etdiyi uğurlardan və hərbiçilərimizin qəhrəmanlığından söz açdılar. Mən fəxr edirəm, hərbi xidmətə yola düşürəm. Yoldaşlarıma da sağ gedib, salamat qalmalarını arzu edirəm. İnşallah gedib sağ-salamat xidmətimizi edək və torpaqlarımızı azad edək, qayıdaq öz valideynlərimizin yanına. Daha sonra gənc çağırışçılar Heydər Əliyev mərkəzində ümumili liderin zəngin həyat yolu və fəaliyyəti, müasir Azərbaycan tarixində müstəsna xidmətləri barədə eksponatlarla tanış oldular. Günün sonunda isə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Lənkəran rayon şöbəsinin əməkdaşlarının müşahidi ilə çağırışçılar Lənkəran dəmir yol vağzalında toplaşdılar. Gənclərin həqiqi hərbi xidmətə yola salma mərasimində iştirak edən valideynlər övladları ilə qürur duyduqlarını bildirərək onların vətənə layiqli xidmət etmələrini arzulayıblar. Öz oğlum 5 il müharibədə iştirak edib, fəxr edirəm. İndi mənim nəvəm gedir. Vətənə xidmət hər bir Azərbaycanlının borcudur. Mən bir valideyn kimi sevinirəm ki, öz övladımı hərbi xidmətə yola salıram. Sağ salamat gedib, sağ salamat qayıtsın. Allah Azərbaycanımızı qorusun. Bütün ballar hamı sağ salamat gedib, sağ salamat gəlsinlər. Arzum budur ki, tezliklə vətənə layiqli övlad olsunlar. Öz vətən borcunu layiqli yerdə yetirib, sağ salamat dala qayıtsınlar. Vətənə borcum yerinə yetirməyə gedirəm və hər bir Azərbaycanlı gənclərinin borcudur ki, vətənə xidmət eləsin. Və mən fəxr edirəm ki, vətənə xidmətə gedirəm. Allah bütün əsgərlərimizi yolun açıq eləsin. Sağ gedib salamat gəlsinlər. Gənc çağırışçılar onlar üçün ayrılmış nəqliyyatla xidmət edəcəkləri hərbi hissələrə yola salındılar. Eyüb Məmmədov, Elviz Nəsirli, Lənkəran.